Sizi Lənkəran rayonunun Xarxadan kənd sakini Sadıq Mirqasım salamlayın. Azəriqaz İstehsalat Birliyinin baş direktoru Ruslan Əliyev Respublikanın canıb bölgəsində yaşayan sakinlərlə birbaşa video bağlantı yaratmaqla onlayn vətəndaş qəbulu keçirib. Lənkəran Regional Qaz İstismarı İdarəsinə gələn vətəndaşların qəbulda iştirakı üçün karantin rejiminin tələbləri gözlənilməklə şərait yaradılıb. Belə ki, onlar idarəyə daxil olmazdan öncə dezinfeksiya edici məhlullarla əllərini təmizləyib və qoruyucu tibbi maskalarla təmin ediliblər. Bağlantı yaradılan otaqda isə onlar məsafə saxlanılmaqla yerləşdirilib. Qəbulda bölgənin 20-yə yaxın vətəndaşı növbəli şəkildə fikirlərini səsləndiriblər. Onlar əsasən istifadə etdikləri sayğacıların əvəzlənməsi, yaşayış məntəqələrinin qazlaşdırılması, işə qəbul və müxtəlif məsələlərlə bağlı fikir mübadiləsi aparıblar. Hər bir vətəndaşın müraciəti diqqətlə dinlənilib. Sonda Lənkəran Regional Qaz İstismarı İdarəsinin rəhbərliyinə dərhal həll edilməsi mümkün olan məsələlərin vaxtında icrası tapşırılıb. Xüsusilə karantin rejimi dövründə abonentlərin müraciətlərinə operativ və anlayışla yanaşılması gösterişi verilib. Sağ olun, təşəkkür edirəm. Sağ olun.